Hörmətli izləyicilər, bugün sizlər üçün qabaqda yaz fəsli gəldiyi üçün qəşəng bir həftə bəcan adlı bir yemək pişir hazırlayacaq. Bunu bizə nə lazımdır bunun üçün? Ət də pişirmişik, pişmiş aldıq ət. Badımcandır, kartofdur, pomidordur. Biberdir, soğandırdır, sarımsaq. Birinci neyir? Yağ tökmüşük, tavaya əritmişik, qoymuşuq, qalamamış. Birinci əti dökürük bura. Onlaylay. Əti tökəndən sonra üstündən kartof dökəcəyik. Qara istiyot. Ətrə görə daha qırmızı pul biber. Bir balaca bunu soğanda tökək. Biraz biber, bolqarski istiyor, biraz da sarımsaq. Tamam, gələyik mən. Sonra keçirik badımcanı, bunun üstündən badımcanı. Onun üstündən biberi, soğanı, hamısını yayaq, düzləyək. Biraz istiyordur ki. Çünki lalayla yormalıdır. Çox əla yeməkdir. Yaz yeməkdir, çox əla. Ucuz da başa gəlir. Oldu. Biraz da duz çəkək onun üstündən. Bu ətimizin ki, qeynətmişdik, onun bilyonudur. Tökülük üstündən. Bunu qoyuruq pişməyə. Bunu qoyduq pişməyə. Qıda təbə 20-25 dəqiqə hazır olacaq. Sonra sizə göstərəcək. Qapağını qoyaq. Artıq yeməyimiz demək olar ki, hazırdır.
Bunu altını söndürürük. Altını söndürürük və bir dənə baxıq dadına görə necə çıxıb. Öz suyu salıq, öz suyudur burada, sütü atıb da hava olmuyor. Şimdi bunun dadına baxaq. İnanın ki, çox tatlı çıxıb, öz canım üçün, növbiz mənim. Bunu da pişirin, yiyin. Sizdən də xaric edəm ki, və tez başa gələn yeməkdir bu. Sizdən də xaric edəm ki, kanalıma abunə olun, dəstək verin. Bundan da yaxşı yeməklər sizin üçün təşkil edəcəm, pişirəcəm, siz də baxarsınız. Sağ olun.